Bu mövzunun dünən Paşinyan tərəfindən dilə gətirilməsi və bunun ictimaiyyətdə vurgulanması, açıq şəkildə deklarasiya edilməsi, hətta 10 noyabr qərarnaməsinin interpretasiyası, bütün bunlar əslində bir şeydən xəbər verir. Yəni, mən o Paşinyanın o verdiyi mesajları oxuyanda, daha əvvəli də var, oxuyanda və nəzərə alaraq ki, uzun müddətli, müştərəfli demarkasiya və delimitasiya ilə və yolların açılması ilə bağlı, nəqliyyat yollarının açılması ilə bağlı üç tərəfli toplantılar da olmurlar. Əslində bu belə bir şey yaradır ki, Paşinyana, ruslar Paşinyana Zəngilan koridoru, artıq Zəngilan koridoruna rus hərbi hissələrinin və ya bugünkü nümunədə rus sülhməramların getməsi istiqamətində açıq mesajlar verir. Bəli. Yəni buradan mənim anladığım şey Paşinyanın dünənki açıqlamaları ondan öncə tərəflərin ciddi kampaniya aparması filan bunu göstərir ki, ruslar açıq şəkildə rus sülhməramlarının Zəngəzur koridoruna yerləşməsinin istiqamətində fəaliyyətlər aparırlar. Yəni artıq orada bir hərbi təlimlər də oldu. Yəni xatırlayırsınız ötən həftə bəli. Yəni Ermənistanda hər hansı yəni amma hər halda yəni, əslində bunu mən nəyə deməliyəm? İsimə hərəkətləri kimi qiymətləndirir ki, o Zəngəzur. Bu məsələ artıq Ermənistan-Rusiya münasibətlərində ciddi bir gündəm maddəsinə çevrildiyi olur ki, Paşinyanda xarici siyasəti prosesin içərisində ictimaiyyəti qataraq aparan bir siyasətçi profilidir. Onu Ermənistanın özünün diplomatik manevr imkanları, geosiyasi manevr imkanları yetərli qədər güclü deyil ki, ona masada dirətilən, dayatılan şeyləri özü əlinin tərsinə itsin. Çünki real politik ona imkan vermir. Paşinyan da bu cür şeylərdə diplomatik müzakirə masasında bunu Azərbaycana qarşı deyilir, Rusiyaya qarşı da son dövrə çox gərgin forma deyilir. Məsələni o da ictimaiyyətin müzakirəsinə buraxır. Ondan sonra müəyyən media üzərində müəyyən kampaniyalar başladır. Diskusiyalar da başladır. Və bununla ictimaiyyəti də arxasına alır. İctimaiyyəti də arxasına alır. Yaratdığım mühitlə. Dolayısıyla özünü yox, Ermənistan xalqını Rusiya ilə qarşı-qarşıya gətirmək istəyir. Ki bu da Rusiya tərəfi də bunun strateji nəticələrinin Rusiyanın Cənubi Qafqazdan çıxması istiqamətində böyük problemlər yaradacağını düşündüyü üçün ola bildiyincə altdan alır, deyir. Öz tənqidlərin, bir tərəfdən tənqidlərin Paşinyana elə etdirir, amma digər tərəfdən erməni xalq ilə problemin olmadığı, Ermənistanla əlaqələrinin davam etmək niyyətində olduğunu ifadə edir. Yəni Paşinyanın dünənki açıqlamalarını mən əslində başqa açıqlamalarla bütünləşdirdiyim zaman o zaman Rusiya sülhməramları niyə durub dururkən ya da niyə Paşinyanı sıxışdırsınlar ki, ruslar Zəngəzur koridoruna gələk. Burada iki məsələ ortaya çıxır. Biz Zəngəzur Qarabağın həllindən sonra Zəngəzur məsələsinin Qarabağın həlli iki dənə təməl dinamiyi ortaya çıxartdı. Bir, rusların orada qalma məsələsinin ciddi şəkildə müzakirəyə açılması və onunla bağlı mühüm proseslərin önümüzdəki dönəmdə bizi gözlədiyini xəbər verə bilər. Hətta özləri də etiraf elədilər ki, bəli. İndi ona da gələcəm. İkincisi, Zəngəzur önümüzdəki dönəmdə bütün toplantılarda iki, hətta üç mövzu gündəmdə olacaq. Bir, eksklavlar məsələsi, Cənab Prezident bundan bağlı işarəni verdi. Dünəndə əslində onu Paşinyan əslində o pasa bir pasta Paşinyan vermiş oldu bu mənada. İkincisi Zəngəzur koridorunun açılması ilə bağlı məsələ. Biraz əvvəl siz onu xatırlatdınız ki, Paşinyan nələr dediyi müsbətlə bağlı. Və bunun ikisi ilə əlaqəli olan Rusiya sülhməramlarının taliyi. Rusiya sülhməramlarının taliyi, artıq Paşinyan, ruslar bura gəlməsin, buradan getməsin. Bu artıq şey olur ki, rus sülhməramlarının bölgədən getməsi artıq tam müzakirə masasındadır. Hara gedəcəyi müzakirə edilir ki, öncədən Paşinyan artırmağa rahatdır, belə deyək də, özün zəmanəti alır ki, bizə gəlməyin. Gedirsiniz, oradan gedin. Digər tərəfdən Rusiya sülhməramlarının regionda taliyi məsələsinin masada olduğunu biz həm Zaxarovanın açıqlamalarından, həm Qaluzinin açıqlamalarından, həm də bugün Peskovun açıqlamalarında görə bilirik. Üçünün də açıqlamalarında bu var. Zaxarovanın açıqlaması daha balanslıdır. Yəni, gedərə bilərik, qalada bilərik, ümumi ortada Azərbaycanla danışacaq məsələləri. Qaluzin
Rusiyanın qalması için müəyyən motivlər, müəyyən açıqlamalar, zəmin ki, filan şeyə görə qalsın, filan şeyə qalsın. Hətta deyir, Lavrov'da da var idi. Hə, Lavrov'da da var. Amma Peskov deyir ki, məsələni Azərbaycanla danışacaq. Məsələn, Azərbaycanla artıq büyünlər məsələ var ki, həm hüquqi, həm də faktiki olaraq məsələ Azərbaycanla danışılmalıdır büyün. Peskovun açıqlaması çox netdir. Biz məsələni Azərbaycanla danışmaq o deməkdir ki, getməyə hazırlaşıram. Çünki Azərbaycan cəmiyyətinin də, Azərbaycan siyasi elitasının da, Azərbaycan ordusunun da, Azərbaycan siyasi rəhbərliyinin də bu məsələdəki mövqeyi və Azərbaycan konstitusiyasının da bu məsələdəki mövqeyi netdir. Yəni, bölgədə xarici qüvvə qalmağını istəmirik. Mən bunu Azərbaycanla danışacaq o deməkdir ki, getmənin şərtlərini danışacaqlar. Yəni, mən o ehtimalı şey eləyirəm. İkincisi, Ruslar niyə bölgədən getməyə çalışırlar? Rusların bölgədə qalmasını saxlayan bir başqa əhəmiyyətli faktor Qarabağdakı erməni əhalidir. O erməni əhali bölgəni tərk elədi. Rusların bölgədə qalması üçün başqa bir motivasiya da qalmadı, başqa bir bəhanə, səbəb, hansısa bir şey də qalmadı. Ən azından bugün şöyrdə. Ancaq burada mən müzakirələrin içəriyi ilə bağlı bilgi sahibi olmadığım üçün sadəcə gələn mesajlar izləyirəm. Bu 2025-də mi olacaq, yoxsa daha tez mi proses mi olacaq? Onunla bağlı mən net bir şey deyə bilmirəm təəssüf ki. Yəni bu məsələ ilə bağlı.